Birinci TV təqdim edir. Birincilər. Herkesi salamlayırıq. Növbəti yol yoldaşım birincilərdən olan ilahiyyatçı Rəşad Hümbətovdur. Hoş gördük sizi. Hoş gün olsun qardaş, çox sağ ol. Dəvət etdiyiniz üçün. Təşəkkür edirəm ki, sizə dəvətimi qəbul elədiniz. Həyat necədir? Yaşamaq necədir? Həyat yaxşıdır, şükür Allaha, yaxşı gedir. Çox şükür. Dolanır yavaş-yavaş. Çox şükür. Yaxşıdır hər şey. Allah'a həmd olsun. Öncədən belə bir şey xatırladım ki, mənim təxəllüsüm xəttab olduğuna görə insanların əksəriyyəti elə düşünür ki, Ömər ibn Xattabsan. Nəsə Ömər ibn Xattab, Sələfi filan və səbəcət başdan demək istəyirəm ki, ümumiyyətlə heç bir dini mənsubiyyətim yoxdur. Mən Əmir Xattab, əsl adı Samir olub onun da. Bəli. Əmir Xattabın şücaətinə, cəsarətinə, mərdliyinə, Rusiyaya qarşı olan döyüşlərinə görə mən o insana çox böyük simpatiyam olubdur və o insandan müsbət cəhətlərinə görə mən bunu özümə təxəllüs seçmişəm. Son dövrlər insanlar sosial şəbəkələrdə də belə bir termin yaranıbdır. Əxi. Və bunu yerli, yersiz kim kimə gəldi deyir. Nə deməkdir əxi və kimlərə demək olar, kimə demək olmaz? Qardaşım, bax, əxi sözü düz deyirsən, yayılıb cəmiyyətdə. Mən belə fikirləşirəm ki, heç pis mənada da yayılmıyor. Pis olaraq işlətmirlər. Adətən kimlər ki, ibadət edir, onlara deyirlər. Düzdür, mən razıyam. Əksər insanlar sözün əsl mənasını bilmir. Kim namaz qılandı, deyir bu əxidir. Xüsusən də əhlüsünnə namaz qılanlara deyirlər ki, bu əxidir. Məsələn, deyirlər ki, bu şiyə namazı qılır, belə deyirlər. Bu isə əxidir. Əxini qeyd eləyəndə o mənada qeyd edirlər ki, yəni bu sünnüdür yəni. Amma əslində bu söz ərəb sözüdür. Əxi, yəni mənim qardaşım. Məsələn, ərəb dilində necədir? Var əxun, qardaş. Var uxtun, bacı. Əxun qardaşdır, əxi mənim qardaşımdır. Məsələn, əxukə sənin qardaşın. Əxuhu onun qardaşı, bu hallanmalarıdır. Qardaş deməkdir. Qardaş deməkdir. Əxun sözü qardaşdır, əxi mənim qardaşım demək. Yəni, sən deyəndə ki, filan kəs mənim əximdir, yəni mənim qardaşımdır, bunu demək istəyirsən. Yəni, əxun sözü ərəb dilində qardaş sözü, adi bir sözlərdən biridir, qardaş deməkdir. Belə bir şey var, Allah Taala Quranda deyir ki, İnnəməl müminuna ixvatu. Möminlər biri-birinin qardaşıdır. Möminlər biri-birinin qardaşıdır deyəndə artıq nə başa düşülür? Yəni, bu qardaş namaz qılanı mömindirsə, artıq sənin qardaşın sənin əxindir. O mənalıdır yəni. Aydındır. Yəni, amma mömin olmayan kəsə əxi demək olarmı? Mömin olmayan kəsə sən lüğəti baxımından... Lüğəti baxımından olar. Olar, əlbəttə. Amma dini baxımından deyil. Əlbəttə, məsələn, bir qardaşdır, qardaşındır, sənin doğma qardaşındır, amma iman gətirməyib. Müsəlman deyil, hesab eləyək. Sən ona deyirsən ki, bu mənim qardaşımdır, bu mənim əximdir. Lüğəti baxımından belə demək olar. Ümumi mənada müsəlmanlar biri-birinin qardaşıdır. Allah da Allah bunu Quranda deyir. Ona görə hər iman gətirən adama sən deyirsən ki, bu mənim qardaşımdır. Kimdir müsəlman? Belə. Kimləri müsəlman hesab etmək olar? Var müxtəsər, qısa formada izahı, var təfsilatlı, geniş izahı. Müsəlman qısa formada demiş olsa, müxtəsər, Allaha təslim olana deyir. Müsəlman kimdir? Allaha təslim olan. Allaha təslim olan insanlar da fərqlidir. Yəni, hər kəs Allaha təslim oldusa, o müsəlmandır. Lakin təslimiyyətin miqdarı fərqlənir. Məsələn, siz də müsəlmansınız, mən də müsəlmanam, o da müsəlmandır, düzdür? Yəni, Allaha təslim olmuşuq. Amma bu təslimiyyət ki var, bunun dərəcələri var. Baxır, siz nə qədər təslim olmuşsunuz, mən nə qədər təslim olmuşam, o nə qədər təslim olub. Yəni, müsəlmanam demək kifayət edirmi müsəlman olmağa? Müsəlmanam demək edə də bilər, etmə edə bilər. Adam var, deyir ki, deyir də, mən müsəlmanam. Amma təslim olmayıb Allaha. Yəni, bu demək artıq da kifayət eləmir, yəni. Yəni, o təslim olmalıdır ki, müsəlman olsun, yəni. Yəni, vacibatları yerinə yetirməlidir ki, buyursan, müsəlman hesab edilsin. Baxın, mən onu qeyd etmək istəyirəm. Allaha təslim olan müsəlmandır. Və dedim ki, təslimiyyətin dərəcəsi var. Hamı Allahın əmrlərini yerinə yetirib. Onun qadağan etdiyi şeylərdən çəkinməsinin miqdarında Allaha təslim olur. Bunun miqdarında müsəlmançılığı kamilləşir, böyüyür. Var naqis müsəlman, var zəif müsəlman, var imanı güclü müsəlman. O nə ilə ölçülür? Baxır, siz nə qədər təslim olmuşsunuz? Burada təslim olmaq deyiləndə Allahın əmrlərini yerinə yetirib, qadağan etdiyi şeylərdən çəkinmək qəsd edilir. Məsələn, Allahın bizə əmrləri nə qədərdir? Çoxdur. Namaz qılın, zəkat verin, həcc edin,
oruç tutun, valideynlərin qayğısına qalın və s. bu kimi əmrlər düzdür. Müsəlman var bir qismini yerinə yetirir. Müsəlman var hamısını yerinə yetirir. Hamısını yerinə yetirənin təslimiyyəti güclüdür Allaha. Məsələn, Allah bizə haram etdiyi şeylər var, qadağan etdiyi şeylər var ki, bunları eləməyin. Və onlar çoxdur. Məsələn, içki içməyin, oğurluq etməyin, faiz yeməyin, rüşvət etməyin, zina etməyin. Düzdür? Bu Allahın bizə qadağan etdiyi şeylərdir. Və biz dedik ki, insan Allahın əmrlərini yerinə yetirib, qadağan etdiyi şeylərdən çəkinməsinin miqdarında təslimiyyəti böyüyür. Adam var, məsələn, 10 qadağan varsa, ikisini yerinə yetirə bilir, yəni uzaq dayana bilir, 8-ini yox. Bunun təslimiyyəti zəifdir. Yəni, bu kamil olduqca səni artıq imanın da kamil olur, böyüyür sən, yəni Allah yanında məqamın böyüyür, yəni. Deyək ki, kəlmə-i şəhadətin bilir. O, bəs edir ki, sən müsəlman olasan. Bəs edir bu. Bəli. Lə iləhə illallah, Muhammedun Rasulullah deyən artıq müsəlman olur. Kesin min oyundan sıxsın, gəlsin burada da kəlmə-i şəhadət. Bəs mən də onu dedim də, yəni müsəlmançılıq fərqlənir. Yəni sən müsəlmansan, amma imanın zəifdir sənin. Sən naqis müsəlmansan, sən kamil müsəlman deyilsən. Bir insan lə iləhə illallah Muhammedun Rasulullah deyir, müsəlman olur, düzdür? Düzdür. Min oyundan çıxır. Baxır, belə deyim də, hansı oyunlardan çıxır yəni. Elə əməllər var ki, o onun müsəlmançılığını birbaşa dağıdır. Pozur. Artıq o müsəlman adını saxlaya bilmir üzərində. Elə etdiyi əməllər də var ki, onun o müsəlmançılığı yoxdur əsli, hansı ki, bu möhkəm kəlmə ilə sabit olub, lə iləhə illallah kəlməsindən, onu tərpədə bilmir. Baxır, o hansı əməlləri edir yəni. Hər bir halda belə yadda saxlayın ki, lə iləhə illallah, Muhammedun Rasulullah kəlməsi insanı müsəlman edən kəlmədir. Əlam, sələfi və vahabi termini demək olar ki, geniş yayılıb və mən bu barədə bir neçə nəfərdən də söhbətim olubdur. Deyirlər ki, əslində Vahabi adı o, bu termini biraz mənfi səsləndiyinə görə, mənfi fikir yaratdığına görə sələf adına. Nədir Vahabi sələfi? Nə deməkdir bunlar? Bax, qardaşım, Vahabi bu insanların bizlərə dediyi adı. Vahabi. Sizlər yəni kim? Deyəcəm indi. Əvvəl-əvvəldə, məsələn, mənim yadıma gəlir 99, 2000-ci il, 2001 bu ərəfələrdə kimlər ki saqqal saxlayırdı, onları Vahabi deyirdilər. Bir mənalı olaraq. Məsələn, bu saqqallıdır, bu Vahabi deyir. Saqqal saxlayana deyirdilər Vahabi. Təbii ki, bu cahillikdən irəli gəlir, savadsızlıqdan irəli gəlir. Saqqalın Vahabiliklə heç bir əlaqəsi yoxdur. Niyə? Çünki saqqal saxlamaq birbaşa bizim Peyğəmbərimizin əmridir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm əmr edir mömin kişilərə saqqalınızı uzadın, bığlarınızı qısaldın. Özü də bir şey qeyd edin, bu əmr ki var, hansı ki biz icra edirik, əməl edirik. Bu həm şiyə mənbələrində mövcuddur bu hədis, həm əhl-i sünnə mənbələrində mövcuddur bu hədis. Kimsə çıxıb deyə bilməz ki, saqqal saxlamaq sünnülərdədir, bizdə yoxdur. Onlarda da var. Adam var bu əmri əməl edir, adam var əmri əməl etmir. Saqqal saxlamağın dində hökmü var, hökmü vacibdir. İndi icra etmək qalır, düzdür? Düzdür. Adam var icra edir, adam var icra etmir. Amma sən bunun hökmünə əl deyə bilmərsən. Sən deyə bilmərsən saqqal yoxdur. Çünki, məsələn, var şiyə məzhəbinlə gedənlər, özünə şiyə deyənlər, düzdür? Var sünni deyənlər. Şiyə mənbələrində nə qədər hədislər var ki, bizdə olan, əhl-i sünnədə olan hədislər ki, saqqalınızı uzadın, bığlarınızı qısaldın, eyni hədislər şiyə mənbələrində mövcuddur. Ona görə baxanda, məsələn, şiyə məzhəbinə mənsub olanları əksəriyyəti bunu əməl edirlər. Saqqalın ölçüsü var mı? Ölçüsü var. Nə qədər? Ölçüsü var. Düzdür, bu məsələ biraz alimlər arasında ixtilaflı olan məsələdir, həddi. Nə qədər olmalıdır? Bir ovuz deyirlər də belə, 4 barmaq. Bir ovuzdan gələ az saxlamayasın. Əmr gəlib ki, saqqalınızı uzadın, bığlarınızı qısaldın. Əskərlikdə olmuşsunuz? Əskərlikdə olmuşam bəli. Əskərlikdə saqqal saxlamaq olmaz. Yəni, bu artıq məcburi olduğu üçün sən orada, sən heç nə elə bilmirsən orada. Bilmirsən. Artıq... Və gəlirsən, Azərbaycanda da 99% iş yerlərində saqqal saxlamaq olmaz. Üzünü təraş eləməlisən hər gün. Bu necə olur? Yaxşı, bu saqqal saxlayan insanlar amps ticarətlə mi məşğul olmalıdırlar? Şəhər deyil ticarətlə məşğul olsun. Münasib heç yerdə əgər icazə vermirlərsə, 99% icazə vermir axı. İndi belə şey yoxdur yəni. İndi belə şey yoxdur. Ola bilər qabaq, məsələn, çətin olardı. Çətin idi doğrudan da saqqal saxlayıb iş tapmaq. Avropalılar da saqqal saxlayırlar bu saat.
Yani bizdə də belə bir şey var ki, insanlarda çox təəssüflər olsun. Nə ki o tərəfdən gəlir, biraz yaxşıdır yəni. Nə ki dindən gəlir, biraz pis baxırlar. İndi bu saqqal da Avropada gəlib deyə buna artıq pis baxa bilmirlər. Çünki Avropadan gəlib. Sanki öz ənənəmizi, öz yaşayışımızı onlardan götürürük biz. Biz baxanda görürük ki, Avropanın yarısından çoxu saqqal saxlayır. Bir vid olaraq, görkəm olaraq, forma olaraq, yəni buna artıq bu var yəni. Saqqalsıza əksinə pis baxırlar indi. Yəni saqqal sanki bir yaxşı bir şey olub yəni. Amma dəb olub. Dəb olub, əhsən. Dəb olub deyə oradan gəldiyi üçün indi insanlar da qəbul ediblər buna. Nə qədər insanlar var ki, saqqal saxlayırlar indi, özü də necə lazımını saxlayırlar. Dindar deyil adam. Dəbdir. Dindar deyil yəni, əlaqəsi yoxdur. Yutanıram mən də, elə o qədər adam var. Çox belə insanlar, çox belə insanlar. Bığı qırxırlar, saqqalı saxlayırlar. Sələfi və Vahabi məsələsi bir yarımçıq qaldı. Onu dəqiqləşdirsək, kimdir yəni sələfilər? Bax, qardaşım, Vahabi, onu qeyd edirdim ki, əvvəl saqqalla bağlayırdılar. Əvvəl saqqalla bağlayırdılar. Bu cahillikdir, bu savadsızlığın nəticəsidir. Amma Vahabi bəziləri əqidə olaraq deyirlər. Nə mənadır? Necə bilirsən, Muhammed ibn Abdülvahab adlı bir şəxs olub. Muhammed bunun adıdır, Abdülvahab atasının adıdır. Ərəblər belə deyirlər. Muhammed Abdülvahab oğlu. Muhammed ibn Abdülvahab. Bu şəxs bizim bildiyimiz hal-hazırda Səudi Ərəbistanda dünyaya gəlib. Hicrətin 1115-ci ilində. Orada Uyeynə deyilən bir yer var. İndiki Riyad paytaxt yoxdur. Oradan haradasa 30-35 km kənarda yerləşir. Orada dünyaya gəlib 1205-ci ildə dünyasını dəyişib. Həmin bu adamla bağlayırlar bu adı. Yəni, kim onun dediklərini deyirsə, onun əqidəsindədirsə, o Vahabidir. O kişidən qabaq, yer üzündə Vahabi deyilən bir şey yox idi. O kişi Məhəmməd Peyğəmbərdən fərqli bir şeylərmi deyir? Sual budur, əhsən. İnsanlar elə bilirlər ki, bu kişi özündən bir din gətirib, yeni bir din ixtira edib və düşmənlər də onun dediklərini deyənlərə deyirdilər ki, Vahabi. Öz də fikir verin, atasının adını deyiblər. Nəyə görə öz adına deyiblər? Məhəmmədi. Öz adı Məhəmməd olub kişinin, Muhammed ibn Abdülvahab olub. Bunlar fikirləşiblər ki, biz buna Məhəmmədi, bunun yolunla gedənlərə, dediklərini deyənlərə Məhəmmədi desək, öyle biləcəklər ki, Məhəmməd Peyğəmbərdən gedib söhbət. Bunlar düz yoldadılar. Gəlin, atasının adınla əlaqələndirək. Atasının da adı Abdülvahab olub. Ona görə deyiblər ki, Vəhabilər. İndi burada sual çıxır. Yəni, o kişi nə gətirib dinə? Nə ixtira edib? Doğrudan mı onun dedikləri dində yoxdur və bu kişi gətirib və ondan sonra kim onun yoluna gedirsə Vahabidir. Biz deyirik ki, bir nəfər onun kitablarından, indi adam yoxdur, dünyasını dəyişib, amma kitabları qalıb, onun kitablarından bizə bir ədəd dəlil gətirə bilməz ki, məsələn, bu insan, Muhammed ibn Abdülvahab bu məsələni ortaya atıb, amma bu məsələ dində yoxdur, yenilikdir, ona görə qəbul olunmur, rədd edilməlidir. Niyə onun ardınca gedirlər ki, elə olmazmı ki, Məhəmməd Peyğəmbərin ardınca? Onun ardınca gedmir. Onun dedikləri Peyğəmbərin dedikləridir. Bax, mən sizə bir şey deyim. İndi hesab etsək ki, Muhammed ibn Abdülvahab qəbirdən çıxır, fərz edir. Deyir ki, ey insanlar, mən bugünə qədər nə demişəmsə, kitablarında nə yazmışamsa, qaydıram hamısından. Səhv demişəm. Səhv demişəm, qaydıram. Biz deyəcəyik ki, sən özün bilərsən, qaydırsan qayd. Amma mən qayıtmıram. Çünki mən o dediklərinin şeylər hamısı Qurandadır və hədislərdədir. Sələfi nə deməkdir? Sələf sözündən alınır. Bax, məsələn, Şafi. İmam Şafi adamdır. Şafi adamdır. Şafii, Şafilər. İmam Şafinin yoluna gedənlərdir. Malik. Adamdır, İmam Məlik adında. Malikilər ona mənsub olanlar. Başlala bilir. Bəli, bəli, bəli. Sələf sözü keçmiş nəsil deməkdir. Bizi qabaqlayanlar. Geridə... Niyə elə adlandırırlar? Yox, adlandırmıyor. Bu sözün mənası odur. Sözün mənası bilirəm, ey odur. Yəni, bu termin niyə çıxdı, bax, sələfi? Baxın, sələf nə oldu? Keçmiş nəsil. Keçmiş nəsil deyəndə, burada qəst edilir sahabələr, tabinlər və onları görənlər. Üç xeyirli nəsil. Sələf budur. Bizdən qabaq olanlar, keçmiş nəsil. Sələfi deyəndə, yəni onlara özlərini nisbət edənlər, yəni onların yoluna gedənlər. Yəni bu köhnə nəsil deməkdir. Onların qaydaları ilə qanunlarına yaşayanlar deməkdir. Bəli. Bu, yəni sələfi və vəhabi eyni insanlardır. Vəhabi termin olaraq insanlar tərəfindən verilmiş. Verilmiş adda əslində siz özünüzə vəhabi demirsiniz. Demir, əlbəttə. Çünki biz vəhabi deyilik ona görə. Bunu bizə deyiblər yəni.
Buna elə bir ki, zülhüm səsini yapışdırıblar bizə ki, sən vahabisən və salam. Niyə vahabiyəm? Sən deyir, o kişinin yolundan gedirsən. O kişinin halbuki dinə heç bir gətirdiyi yeniliklər yoxdur yəni. Əslində Məhəmməd Peyğəmbərin dedikləridir yəni. Ən böyük günah nədir? Dinimizdə ən böyük günah, bu yaxşı sualdır. Bu yaxşı sualdır. Baxın, səhabə Peyğəmbəri görmüş insandır. Sallallahu əleyhi və səlləm. Gəlib deyir ki, ya Rasulallah, ən böyük günah hansıdır? Siz mənə verdiyiniz sualı səhabə Peyğəmbərimizdən soruşub. Peyğəmbərimiz də deyir ki, ən böyük günah Allaha şərik qoşmaqdır. Bildiyimiz şirk. Bu ən böyük günahdır yer üzündə. Allaha şərik qoşmaq. Məsələn, Allahdan başqasına dua etmək. Allahdan başqasını çağırmaq. Ey filan kəs mənə yardım elə. Ey filan kəs mənə övlad ver. Ey filan kəs mənim işlərimi asanlat. Yaxud məsələn Allahdan başqasına qurban kəsmək, yaxud məsələn Allahdan başqasına nəzir demək. Şirk yer üzündə ən böyük günah sayılır. Niyə? Şirk yeganə günahdır ki, qardaşım, onu edənin bütün əməlləri puç olur. İnsan 60 il ibadət edir, dayanmadan, gecə gündüz. Hər şey eləyib də bu mömindir, əsl mömindir. Son nəfəsinə ölməyə bir neçə saniyə qalmış. Deyir ki, ya Hüseyn, məsələn, ya Muhammed, əl-mədədül mədəd, mənə yardım et. Dediyi bu şirkdir, Allahdan başqasını çağırır. Onun bütün əməlləri puç olur. Yəni, şirk bu qədər təhlükəli bir günahdır. İnsanın bütün əməllərini puç edir. Təsəvvür edir, şirkdən aşağı olan günahlar insanın bütün əməllərini puç edə bilmir. Yeganə şirkdir ki, bütün əməlləri puç edir. Şirk ona görə təhlükəlidir ki, şirk sahibini əbədiyən cəhənnəmdə saxlayır. Yəni, şirklə ölən, müşrik kimi ölən, kafir kimi ölən əbədiyən cəhənnəmdə qalır. Amma şirkdən aşağı olan heç bir günah sahibini əbədiyən cəhənnəmdə saxlaya bilmir. Bundan əlavə, şirk yeganə günahdır ki, səni İslam dininə xaric edir. Şirkdən aşağı olan heç bir günah səni İslam dininə xaric etmir. Yəni, sənin müsəlman adını pozur. Amma şirkdən aşağı olan, məsələn, oğurluq edir, zina edir, içki içir, rüşvət alır. Bu günahlar sənin müsəlman adını silə bilmir. Amma şirk sənin müsəlmançılığından xaric edir. Ən böyük savab nədir? Pisi deyəndə yaxşında demək lazım. Ən böyük savab əməllər çoxdur. İndi ən böyük günahı bildiksə, deməli ən böyük savabı da var. Əməllərin içərisində soruşursansa, yadda saxlayın bunu məndən. Əməllərin içərisində namaz qılmaq kimi Allaha sevimli ikinci əməl yoxdur. İnsan namaz qılmaqla Allaha yaxınlaşdığı kimi ikinci bir əməllə yaxınlaşa bilməz. Oruç tutmaq da böyük savabdır. Sədəqə vermək də böyük savabdır. Valideynin qayğısına qalmaq da böyük savabdır. Həccə getmək də böyük savabdır. Namaz qılmaq kimi əməllərin içərisində daha üstün olan əməl yoxdur. Seyid nədir? Bax, Peyğəmbər... şirk dediyimizin ən böyüyü, bax, bu seyidlərdir. Ki, insanlar seyidlərdən nəsə istəyirlər. İstəmək başqa şeydir. Seyid o seyidin cəddi kömək olsun. Seyid... Cədd nədir, seyid nədir? Bunu zəhmət olun. Seyid Peyğəmbərin nəslindən olanlardır. Gələn insanlara deyil, seyiddir. Azərbaycanda Seyid Peyğəmbərin nəslindən var mı? Mən bilmirəm. Ola bilər var. Yəni, yer üzündə belə insanlar var, seyidlər. Yer üzündə seyidlər var. Amma Azərbaycanda da var mı, mən onu bilmirəm yəni. Mən bilən, Peyğəmbərin nəslindən gələnin bunların bir şəcərəsi olmalıdır bunların yazılı surətdə. İndi sizə, mən bunu inkar edə bilmərəm, axı bir mənalı olaraq mütləq şəkildə deyim ki, Azərbaycanda seyid yoxdur. Onlar xüsusi qüvvəyə malikdirlər, hansısa? Heç bir üstünlüklər yoxdur. Sadəcə olaraq şərəfli nəsildən gəliblər ola. Seyid digər insanlardan Allaha daha çox ibadət etməlidir. Yəni, mən bir dəfə yaxşı olmalıyamsa, sən daha çox yaxşı olmalısan. Çünki sən seyidsən, sən Peyğəmbərin nəslindən gəlmirsən, sən qadağan olan əməlləri mən də etməməliyəm, sən də. Amma sən daha etməməlisən, daha çox etməməlisən. Mən, məsələn, Allahın əmrlərini yerinə yetirirəm, sən seyidsən, sən daha çox yetirməlisən. Çünki sən seyidsən, sən... Cədd nədir? Deyirlər cəddinə qurban. Əslində, cədd ərəb dilində baba deməkdir. Onun nəslidir, yəni onun böyüyü, onun kökü, belə deməkdir. Bizdə sadəcə olaraq qüvvə kimi başa düşülür ki, filan kəsin cəddi bizə kömək olsun. Seyidlər adi insanlardır. Onların heç bir xüsusi olaraq bir üstünlüyü yoxdur. Deyim ki, bunlar adi insanlardan nəsə seçilirlər, nəsə edə bilirlər, nəsə bir qüvvələri var, nəsə bir, məsələn, mən qaldıra bilmədiyim şey, o qaldırır. Yəni, sənin gücün... Çünki seyid yanına filan gedirlər ki, seyidin cəddi kömək olsun bizə. Yox, elə şey yoxdur. Dedin kimi də cədd qüvvə bilirlər. Kömək olan Allah. Seyid əlin çəksin, nə bilim, nə olacaq, filan. Yox, elə şey yoxdur. Belə şeylər hamısı savadsızlıqdan ilə gəlir. Paşa filan staj etmək və yaxud ümumiyyətlə ona
qarşı olan hisslərmi deyim falan. Bunların hamısı bütpərəstlikdən qalan bir əlamətdir. Doğrudur mu? Doğrudur. Onların İslam dinindən heç bir əlaqəsi yoxdur. Həc ziyarətində gedib daş atmaq. Şeytan deyib buna daş atmaq. Bunun elə şirk deyilmi? Bütpərəstlik deyilmi? Yox, sən şirk nədir? Əvvəl onu bilək, sonra baxırsan. Şeytan deyib bu daşa. Şeytan daşa daş atırlar ki, şeytana daş atırlar. Yox, daşa şeytan demirlər. Qardaşım, baxın, bu həc ziyarəti biz özümüzdən çıxartmışıq. Həc ziyarətini bizə buyuran var. Allah buyurur. Peyğəmbərimiz də həcc eləyib. Məhəmməd sallallahu aleyhi və səlləm. O həccin əhkamları var. Qaydaları, qanunları var. O qanunlarından da bir, o daş atmaqdır, orada zəmzəm suyudur, orada minadır, orada müzdəlifədir, arafadır. Bunlar hamısı yerlərdir, düzdür. O yerlərin hamısının tarixi var. Niyə təşri edilib, niyə buyurulub olar? Bir insan, məsələn, onunla lağ edə bilər. Deyər, yox, bu nədir, bu daş atır, bu filandır. Adi namaza da lağ edə bilər. Bu nədir, oturub durursunuz, bu nədir, Ramazan ayında orucu, niyəsi Allah da Allah sizi aç saxlayır, niyə aç at saxlayır sizi. Belə şeylər deyə bilər insandır. Savadsız ola bilər. O savadsız dinsiz, ona, o bir tərəfə savadsızdır. Yəni çünki elmi cəhətdən bunlar hamısı müşrik şeydir. Əhkamlara xor baxa bilər. Başqa niyyətlə baxa bilər, başqa gözlə baxa bilər, ələ salmaq kimi baxa bilər. Bu həccin əhkamlarından da biri şeytana daş atmaqdır. Yəni o demək deyil ki, şeytan dayanıb orada, sən bunu daş deyirsən onu. O demək deyil. Onun öz tarixi var, öz bu başqa mövzudur. Hər bir halda həccin əhkamlarından biri də Peyğəmbərimiz həcc edəndə şeytana daş atıb. Və buyurub ki, necə mən həcci etdim, siz də elə həcc edin. Peyğəmbərimiz deyir ki, xudu anni mənəsikəkum, həcc ibadətini məndən götürür. O daş atıb, biz də atırıq. Əgər sən müsəlmansansa, sən Allaha təslim olmuşsansa, Peyğəmbərin yolunla gedməlisən. Peyğəmbərin etdiyi şeylərə nəsə tapıb deməməlisən ki, bu nədir? Sən təslim olmalısan, sən müsəlmansan. Eşitdim, iman gətirdim, vəssalam. Bayaq ona görə sual verdim. Özünə müsəlman deyən şəxs, ümumiyyətlə ona inandığı Tanrı tərəfindən qoyulan qaydaların hamısına əməl etməlidir. Maşallah. Müsəlman o şəxsdir. Yəni, şək getməməlidir. Şək getməməlidir və yaxud da hansısa qaydaları xüsusi olaraq özü üçün əgər pozursa bu insan, bu demək ki, adam o Tanrının qaydalarını qəbul etmiş. Bir dənəsi xırdasını da pozsa belə, bilərəkdən pozsa belə, demək ki, bu adam onu ciddiyə almır və onun qaydalarını pozsa, mən buna müsəlman deyə bilmirəm artıq. Demək olar ki, Allahın bizə göndərdiyi xəbərlər ki var, xəbərlər. Onların birini təsdiq etməyən o böyük problem içindədir yəni. O xəbərlərdən biri də budur. Müqəddəs nə deməkdir? Kimlər müqəddəs sayılır? Nələr müqəddəs sayılır? Müqəddəs təmiz sözündən alınıb, pak deməkdir. Müqəddəs bu sözdən alınıb. Kimlərə deyilir? Müqəddəs insanlara deyilmir yəni. Bu insan müqəddəsdir, belə deyilmir. Nəyə deyilir? Müqəddəs insan yoxdur axı, günahsız insan var. Aha. Pak. Yəni pak olana deyilir. Müqəddəs rəqəm deyirlər, bir də görürsünüz. Yox, bunlar hamısı boş şeylərdir. Baxın, yəni, belə bir şey yoxdur. Ay, 7 müqəddəs rəqəmdir. Bax, nöqsansız, qüsursuz, eyibsiz. Bunlar quds. Allahın adlarından biri quddusdur. Quddus, yəni bütün naqisliklərdən, eyiblərdən uzaq olana deyirlər. Sən insana müqəddəs deyə bilmərsən. Çünki hamının eyibi var, hamının günahı var. Sən necə müqəddəs deyirsən ona? Ona görə insanlarda müqəddəs olmur yəni. Allahın dediyi adlarından biridir. Allahın 99 adı var. Bu adları kim adlandırıb yəni bunu? Bu adlar hardan gəlir? Allah özü-özünü adlandırıb. Aha. Allahı heç kim adlandırmıyıb. Allahı heç kim adlandıra bilməz. Hı-hı. Allah o adlarla özü-özünü adlandırıb, öz kitabında bizə xəbər verir. Məsələn, Allah Teala deyir ki, necə Fatihə surəsində, Elhamdülillahi Rabbil Aləmin, Ər-Rəhmənir-Rəhim. Rəhman və Rəhim olan Allah. Məsələn, İnnallaha səmi'un alim. Allah səmi'un və alimdir. Eşidən və biləndir. Eşitmək adı və bilən. Allah özü-özünü adlandırır. Heç kim Allahı adlandıra bilməz. Heç kim. O adlar Allahın adıdır. Quranda varid olub. Biz də Quranda varid olduğuna görə bilirik ki, bu ad Allahın adıdır. Qeybət nədir? Qeybət böyük günahlardan biridir. Allah subhanahu və teala Quranda xəbər verir ki, qeybət etmək elə bil ki, buyurur ki, daha doğrusu, biri-birinizin qeybətini əmr edir, qadağan edir ki, yəni etməyin. Sonra deyir ki, Əyuhibbu əhədukum ən yəkulə ləhmə əxihi meytən fəkərihdumuhu. Siz istəyərsinizmi ölmüş qardaşının leş ətini yisin, halbuki siz bundan iyrənirsiniz? Nədərəzli olmağını göstərmək üçün bir misal. Oxşadır.
oxşadır. Yəni bir-birinizi qeybətin etməyin. Sizdən biriniz istəyər mi, xoşlayar mı ki ölü qardaşının ətini yesin? Hı-hı. Elə bil ki Allah qorusun bir insandır, bir qardaşındır ölüb, leşdi qabağındadır meyyit. Sən o ətini yeyirsən. Necə ki bunlar iyrənmirsən sən? O dərəcə iyrənc bir şeydir. Tətərihdumuhu. Siz bunlar iyrənirsiniz. Eləcə də qeybətdən iyrənin deyir. Yəni bir qardaşınızın qeybətini etməkdən çəkinin. Eləcə də ondan iyrənin. Qeybət nədir? Aha. Sən bir qardaşın haqqında xoşlamadığın şeyi danışmağın qeybət adlanır. Onun ayıbını mı deyək, onun səhvini mi deyək, bu kimi şeyləri. Yəni özü bilsə belə ki, tutalım bu bunun ayıbıdır, bu bunun səhvidir, ortada o nöqsanıdır. İstəmirsə onun haqqında bu şey danışır. Amma kiminsə müzakirə etmək qeybət deyil, doğrudur mu? Baxır necə müzakirə edirsən? Misal deyək də, hansısa bir mömin, ilahiyyatçı hansısa bir şey deyib o və sən də onu müzakirə edirsən ki, bu qeybət sayılmır. Qeybət deyil. O qeybət sayılmır, xeyr. O hərdən o daha yaxşı əməllərdən olur. Onu müzakirə edirsən, səhvdirsə, səhvlərini düzəldirsən. Qüsurlu mu insan dünyaya gəlir? Niyə qüsurlu gəlir? Burada Allahın öz bildiyi, öz sevdiyi hikmət var, biz onu bilmirik. Yani. Allah öz bildiyi hikmətə görə insanlar belə yaradır. Çox gözəl. Yəni, bilmirik kifayət elədi mənə. Çünki insanlar var ki, bilmirik demirlər. Başqa cür qoşullar, başqa özlərinin fikirlərindən, mülahizələrindən ilə. Amma bilmirik kifayət eləyir bu. Əhsən. Yəni Allahın bütün feillərində olan hikməti bilmək mümkün deyil yəni. Sən dərk edə bilmərsən yəni. Bütün xırdalıqları soruşmaq istəyirsənsə, Allah nəyə görə bunu, nəyə görə bunu, nəyə görə doğuldu, öldü, nəyə görə bunu, yəni orada Allahın bir şeyi ki Allah edir. Allahın feillərində hamısında hikmət var, lakin insanlar o hikməti dərk etməyə bilərlər, bilməyə bilərlər. Ona görə biz bilmirik. Məsələn, Allah Taala Quranda deyir ki, biz yerləri və göyləri 6 gündə xalq etdik. Mən sizə sual edirəm. Allah Taala yerləri və göyləri bir gündə xəlq edə bilərdi. Allah bir dəqiqədə, bir göz qırpımından tez belə xəlq etməyə qadirdir Allah. Niyə 6 günə sual? Qardaşım, Allahın öz bildiyi hikməti var, biz bilmirik. Eyni şey. Siz deyə bilərsiniz, mən deyə bilərim başqa şeylərdə. Niyə belə xəlq etdi? Niyə? Allahın etdiklərinə niyə sualları vermək olmaz, qardaşım? O Allahdır. Nə istəyir edir? Sən qulsan, o Rəbdir. Sən onun etdiklərinə niyə sualları verə bilmərsən? Allah Taala Quranda deyir ki, o etdiyi şeylər barəsində soruşulmur. Bu Quran ayəsidir. Sən müsəlmansan təslim olmalıyıq buna. O etdiyi şeylər barəsində soruşulmur. Onları edən kimdir? Allah. Bu şikəs deyirsən, filan bu kim şeydir? Allah. Etdiyi şeylər barəsində soruşulmur. Allah, ey Allahım, niyə belə etdin sən? Niyə bunu belə etdin? Niyə sualı vermək olmaz Allaha? Amma biz soruşuluruq etdiyimiz şeylər barəsində. Çünki biz qulum o Rəbdir. Bəzi şeylərdə, əməllərdə hikmət var, üzə çıxır. Bəzilərində biz bilmirik, lakin dəqiq olaraq etiqad edirik ki, bir şey ki Allah edir, Allahın feillərində əbəs ola bilməz, boş ola bilməz, mənasız heç nə ola bilməz. Hər şeydə hikmət var, lakin biz insanlar onu görə də bilərik, görməyə də bilərik, dərk edə bilərik, dərk edə bilərik. Əla. Müsəlman qadınlar çox vaxt görür ki, hicabda filan dırnaqlarına laq vurmurlar ki, bu günahdır, amma 1 kilo makyajda. Bu günah deyil. Makyaj çəkmək. Aha. Qadın... Və yaxud da geyim elədi ki, hicabdadır, geyinibdir. Bütün əzaları bilinir. Təbii ki, bu olmaz, bu haramdır. Qadına örtünmək ona görə təşri edilib ki, buyurulub ki, məhz əzaları görsənməsin, bədəni görsənməsin onu. Əgər bir halda ki, qadın geyim geyinir və o geyimin üzərindən də onun əzaları, bədəni görsənirsə, o deməkdir ki, şəriətə müxalif olub, bu haramdır, belə çıxmaq olmaz bu haram. Bəs makiyaj? Makiyaj çəkmək olar. Ümumiyyətlə, necə bilirsiniz, gözəl bəzənməkdir, gözəl görsənməkdir, xüsusi özünə diqqət etmək, bu qadınlara xasdır. Bəs laq niyə vurmurlar dırnaqlarını? Zinətlənmək, bu kimi gözəlləşmək, bu qadınlara xasdır, bu aydındır. Yəni, bu qadınların işidir bu. Lakin, var makiyaj vurub, insan evdə vura bilər, əri üçün vura bilər, burada heç bir problem yoxdur. Küçəyə baxır hansı həddə, yəni indi elə vururlar. Yəni cəlb edici həddə olmamalı. Təbii ki, cəlb edici olmaz, yəni insan ziynətlənir, çıxır bayra, gecama baxsınlar, cəlb eləsin, bunlar olmaz yəni. Amma biz desək ki, makiyaj olmaz, bu düzgün deyil yəni. Qadın öz əri üçün gözəlləşdirir özünü, makiyajdan istifadə edir, müəyyən şeylərdə istifadə edir, bu normaldır, bu olar. Amma başqası üçün çörə çıxanda bu olmasa daha yaxşıdır yəni. Nə qədər sadə olsa da yaxşıdır. Niyə görə müsəlmanlar sağollaşanda da salam əleyküm deyirlər? Çünki bu nə demək? Salamlaşmanın, sağollaşmanın qaydasıdır yəni.
dediğimizdə. Məsələn mən gəldim sizdən görüşdüm. Salam aleykum. Düzdür? Salam olsun sənin üzərinə. So, ayrılanda da yenə sənə salam istəyirəm Allahdan. Dua edirəm sənə ki, yenə sən salamat qal, mən getdim. Salam aleykum yəni bu deməkdir. Əhsən, o deməkdir. Salamu aleykum sənin üzərinə və sizin üzərinizə salam olsun. Salam, yəni mən Allahdan sənə salamatlıq istədim, dua elədim. Mən bunu bilmirdim, düşünürdüm ki, hər hansı xüsusi seçilmək məqsədi ilə deyilən bir şeydir. Xeyr, bu xüsusi bir şey deyil yəni. Bu duadır, salam aleykum duadır. Salam verən sənə dua eləyir, sağollaşanda yenə dua eləyir sənin üçün. Sonda təşəkkür edirəm ki, bu yol yoldaşlığını elədik və mən çox doğrudan çox məmnun oldum. Bilmədiyim şeyləri öyrəndim. Çox sağ ol qardaş, Allah faydalı eləsin. Düşünürəm ki, bizi izləyənlər də bilmədiyi çox şeylərə, suallara cavab tapacaqlar. Ümid edirəm. Çox təşəkkür edirəm, çox sağ olun. Allah razı olsun qardaşım, siz sağ olun. Sağ olun. 1. TV